Müdafiə naziri general polkovnik Zakir Həsənov Novruz bayramı münasibəti ilə ordumuzun şəxsi heyətini təbrik edib. Təbrikdə bildirilib: Cənab zabitlər, yoldaş gizirlər, miçmanlar, kursantlar, çavuşlar, əskərlər, matroslar və mülki işçilər, sizi Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edir. Hər birinizə möhkəm can sağlığı, çətin, eyni zamanda şərəfli və müqəddəs xidmətinizdə uğurlar arzulayıram. Hərbi anda sədaqətə, çətin və şərəfli hərbi xidmətdə fədakarlığa görə hər birinizə minnətdarlığımı bildirirəm. Azərbaycanın suverenliyi, müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olan vətən övladlarının xatirəsini hər zaman olduğu kimi Novruz bayramı ərəfəsində də dərin hörmət və ehtiramla yad edirik. Vətən uğrunda şəhid olanların valideynlərini, ailələrini, sağlamlığını itirən silahdaşlarımızı, əziz veteranları bayram münasibəti ilə təbrik edir. Onlara ən xoş arzularımı çatdırıram, deyə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun Novruz bayramı münasibəti ilə ordumuzun şəxsi heyətinə ünvanladığı təbrikdə bildirilib.